Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada sizimlə mənəm Günel İbadəva. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı və vacib tibb xəbərləri var, birlikdə izləyək. Onu dünyaya gətirəndə vəfat edən ananım ürək ritmini doyan uşaq heç kimin qucağında sakitləşmir. Yeganə ona yad olan, amma anasının ürəyini daşıyan, həmin o adamın qucağına gələn kimi sakitləşir. Bu möcüzədir, yoxsa tibbin bir izahı var? Bilmək istəyirsinizsə, sujetimizə baxın. Sosial video tədqiqat çəkilib. Körpə ağladığı zaman videoda iştirak edən bir neçə insan onun qucağına alsa da balaca sakitləşmir. Ananasının ürəyi köçürülən adam, onu sinəsinə yaxınlaşdıran kimi uşaq sakitləşir. Çoxları üçün möcüzə və heyrət doğuran bu xəbəri tibb üzrə fəlsəfə doktoru, invaziv kardioloq Üzeyir Rəhimov elmi prizmadan izah edib. Bütün övladlar, bütün yeni dünyaya gələn uşaqlar analarının qucağına alındığı zaman sakitləşirlər. Bizim mədəniyyətimizdə, bizim düşüncəmizdə bu belədir ki, uşaq anasına həmdiyi üçün, qidalandığı üçün sakitləşir. Əslində bu belə deyil. Bunun tam səbəbi bu deyil. Uşaq ana qarnında olduğu zaman, humayenin içində onun eşitdiyi bir dənə səs var. Anasının ürəyinin döyünmə səsləri və uşaq o ahənglə yaşayır. Dünyaya da o ahənglə gəlir. Uşaq dünyaya gəldiyi zaman ətrafındakı səslər və həyat onu narahat edir. Onun yeganə əvvəlki güvənnə həyata döndüyü yer anasının qucağı və anasının ürəyinin köp bultlarıdır. Onun vurğularıdır. Bu ona layla kimi gəlir. Düşünün ki, ən sevdiyiniz mahnını dinlədiyiniz zaman necə zövq alırsınızsa, necə rahatlıyırsınızsa, uşağın da sevdiyi tək bir mahnı var ana ürəyinə sə. Təbiətdə bizə möcüzə gələn çox məhvum, elmdə sadə həqiqətə dayanan bilikdir. Heyrətlənməyi sevirsinizsə oxumayın. Bilmək tərəfdarlısınızsa öyrənməyi heç vaxt tərk etməyin. Mağazada aldığınız meyvə və tərəvəzlərin nə qədər təbii olduğu ilə bağlı maraqlanmısınızmı? Genə dəyişdirilmiş məhsulların insan sağlamlığında necə fəsaddlar törətməyindən xəbəriniz varmam? Əgər yoxdusa, o zaman sujetimizi diqqətlə izləyin. Çünki Azərbaycan Respublikasının Milli Məclisində deputat Məsb bu mövzu ilə bağlı çox ciddi açıqlamalar verib. Diqqətiniz sujetdə. Azərbaycan xalqı sağlam yaşamalıdır. Əhalini genə dəyişdirilmiş məhsullardan xilas etməliyik. Milli məclisin bu gün keçirilən plenar iclasında deputat Tahir Kərimli çıxışında bu sözləri deyib. Azərbaycanda satılan kənd təsərrüfatı məhsullarının üzərində lazımi məlumatlar öz əksini tapmalıdır. Bəzən deyirlər ki, heç kim acından ölmür, kifayət qədər ərzaq var. Doğrudur, indi məhsul çoxdur, amma genə dəyişdirilmiş məhsulların hesabına belədir. Ola bilsin insanlar bir az çox yaşayır, amma xəstə olurlar. İnsanların 90 faizi geni dəyişdirilmiş məhsulların qəbuluna görə uşaqlıqdan qocallığa qədər xəstə yaşayır. Müəyyən orqanları tamamilə sıradan çıxır. Ömür boyu dərman qəbul edib sağlamlığını qorumağa çalışır. Deputat həm də əlavə edib ki, bütün məhsulların geni dəyişdirilib. Heyvanlara geni dəyişdirilmiş yem yedizdirilir. Azərbaycan əhalisini geni dəyişdirilmiş, zəhərli, öldürücü məhsullardan xilas etmək lazımdır, deyə o bildirib. Bütün kosmetoloqların sevmədiyi, xanımların isə çox bəyəndiyi, zövqlə izlədiyi həkim kosmetoloqun açıqlaması var. O deyir ki, botoks etdirəndən sonra mütləq terapevtə getmək lazımdır. Çünki 24-36 saat ərzində botoksun yaratdığı fəsaddlar insanın hətta görməyinin qarşısına ola bilər. Vəçkəsi qorxutmaq istəmirəm, amma botoks iynələri vurduran hər kəs bunu bilməlidir. Çünki insana kömək etmək üçün vacib olan vaxt intervalı itirilərsə, zamanı geri qaytarmaq mümkün olmayacaq. Bu fikri Yuriya Minşovanın Öz İnkişaf adlı proqramında Rusiyanın Ən dürüst kosmetoloqa adına alan həkim kosmetoloq Amina Pirmanova bildirib. Həkim kosmetoloq deyib ki, haqqında danışdığım vəziyyət inyeksiyaдан sonra 24 ilə 36 saat arasında aşkarlana bilər. Vaxtında müdaxilə edilmədikdə 1 ay sonra əzələ zəifliyi, görmənin körlanması, ağızda quruluq kimi fəsaddlar yaranır. Həkim bütün botulotoksin inyeksiyalarından sonra heç olmasa terapeut müayinəsindən keçmək lazım olduğunu vurğulayıb. Bu bir qədər qəribə səslənsə də risk faktoru böyük bəhtə olmasa da, botulizə bənzər sindrom riski hər kəs üçün mövcuddur, deyə həkim fikrini tamamlayıb. Sarımsaq və soğan yeməyi sevirsinizsə, o zaman kifayət qədər probleminiz var. Yəni sevirsinizsə başqa məsələdir. Daimi bədəninizin tələbatı ehtiyacı varsa, bu tamamilə ayrı bir mövzudur. Tələbatınız çoxdursa, o zaman Həqiqətən də orqanizminizi bir həkim müayinəsindən keçitməlisiniz. Amma ən vacibi odur ki, stressdən uzaq olun. Axı stressdə olan insanların ən çox bu tərəvəzəyə ehtiyacı var. Bilirsinizmi niyə? Çünki sarımsaqında, soğanında tərkibində bizi xoşbəxt edən hormonlar ifraz etməyə sövq edən maddələr var. Birlikdə izləyək. Daimi soğan və sarımsaq yemək istəyirsinizsə, bu orqanizmdə immunitet azalmasına, mədə-bağırsaq sistemində problemlərin olmağına dəlalət edir. Üstəlik bu həvəs stressdə olduğunuzun da göstəricisidir. Çünki soğan və sarımsaq endorfin, yəni xoşbəxtlik hormonlarının ifrazına səbəb olur. Bu isə stressdən çıxmağa kömək edir. Soğan və sarımsaq qanı duruldurur, qan damarlarını tənzimləyir və trombozun qarşısını alır. Soğana daimi tələbatınız varsa, xolesterol səviyyənizi yoxlayın. Endokrin sistemi pozulduqda maddələr mübadiləsi yavaşlayır bu problemi aradan qaldırmaq üçün orqanizm soğan və ya sarımsaq tələb edir. Soğan, sarımsaq, acı bibər, mədə şirəsi və safra istehsalını aktivləşdirir. Bu da helmintozun müalicəsi və qarşısının alınması üçün çox faydalıdır. Soğan, sarımsaq, xardal yeməyi arzusu mədə bağırsaq traktatının sekretor funksiyasının pozulmasının göstəricisi ola bilər. Bu məhsullar həzm fermentlərinin istehsalını aktivləşdirir və qida sürətli emal olunur. Həmişə deyirəm, təbiət ən böyük həkimimizdir. İndi isə sizə təbiətdən olan antibiotikin haqqında maraqlı bir sujeti təqdim eləyəcəm. Məsələ burasındadır ki, həm hamımızın məlum olan sarımsaqdan, həm də limondan kifayət qədər, hətta deyərdim ki, 3 dəfə daha təsirli olan antibiotikdir bu bitki. Hansı bitkinin olduğunu bilmək istəyirsinizsə, o zaman diqqətiniz sujetdə olsun. Hərçənd düşünürəm ki, artıq videodakı görüntülərdən təxmin edirsiniz. Təbii məhsullar ənənəvi tibbdə həmişə mühüm yer tutur. Kəkliyotu da bu təbii məhsullardan biridir. Yeməklərə və çaylara ləzzət qatan bu bitki həm də güclü antibiotik kimi tanınır. Limon və sarımsaqdan 30 qat daha güclü olduğu deyilən kəkliyotu bir çox sağlamlıq probleminə təsir göstərir. Məsələn, immunitet sistemini qoruyur, bu bitki xərçəngdən qoruyur, immunitet sistemini gücləndirir və görmə qabiliyyətini yaxşılaşdırır. Yaşıl çaydan 3 dəfə daha güclüdür. Alimlər sübut ediblər ki, kəkliyotu dünyada ən təsirli təbii antibiotikdir kəliyotu yağı antioksidant dolaraq yaşıl çaydan 3 dəfə daha güclüdür. 1 stəkan qaynar suya 1 qaşıq kəliyotu əlavə edirik. 15 dəqiqə dəmləməyə qoyduqdan sonra daha da güclənməsi üçün limon əlavə edirik. Bu öskürək, bronxit və həzm sistemi pozğunluqlarını, tənəffüs problemlərini aradan qaldıran ən gözəl içgidir. Meyvəni bal ilə yemək 2 qat xeyirlidir. Bunu necə eləmək lazımdır? Qarşılaşdıranda nələrə diqqət etmək lazımdır? Bilmək istəyirsinizsə, o zaman diqqətiniz bizdə olsun. Meyvənin üzərinə bal töküb yeməyin faydalarını biləndən sonra artıq meyvələri ancaq balla yeyəcəksiniz. Vitaminlərlə zəngin tərkibinə görə meyvələrin müntəzəm istifadəsi daim mütəxəssislər tərəfindən tövsiyə olunur. Sağlam həyat üçün istehlak edilməli olan meyvələrə ləzzət qatmaqla yanaşı, daha sağlam həyatın qapılarını açıla bilərsiniz. Sağlam pəhriz yaratmaq istəyənlər yemək vərdişlərinə meyvələri əlavə edir. Meyvə istehlakında bala üstünlük vermək hələ geniş şəkildə tanınmayan üsuldur. Türkiyə dietoloqları bildirir ki, bal ilə meyvə yemək immuniteti gücləndirir, həmçinin həzm problemlərini aradan qaldırmağa kömək edir. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən maraqlı tibb xəbərlərini bizdən izləyin. Bütün yazdığınız şərhlər və bəyənmələr üçün ayrıca təşəkkür edirəm. TikTok səhifəmizdə olan izləyicilərimi xüsusi ilə salamlayıram, çünki onların sayəsində artıq baxış saylarımız milyonları keçir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.